dəqiqə mən mamamın yanına girirəm, bu dəqiqə mənim anam yeriyə bilmir, danışa bilmir, ağzı. Bu dəqiqə mənim anam məni tanımır. Əməliyyat vaxtı nə iniblər, nə quruqlar bilmirəm, insult keçirdim. Qadağımıza göndərilən videoda aktrisa Samirə Cavanşirin həkim səhlənkarlığının qurbanı olduğu deyilir. Bu barədə onun qızı Elnara Qurbanova kanalımıza danışıb. O bildirib ki, ayın 15-də aktrisa Medical Plaza'da əməliyyat olunub. Amma indiki vaxta qədər xəstəxana anası barədə doğru məlumat verməyib. Onun sözlərinə görə aktrisa əməliyyat zamanı insult keçirib. Ayın 15-i əməliyyat olub, bilgən məhərrəm olub. Əməliyyatdan bu gün ayın 21-də biz hələ bu günə qədər də xəstədən xəbər almırıq. Xəstəni bizdən gizlədirlər, xəstəni əməliyyat ediblər, xəstə əməliyyat vaxtı insult keçirdi. Və bunu ailəsinə xəbər verməyiblər. Mən qız olaraq mənim bununla xəbərim yoxdur. Bu həkimlər hara baxır, necə baxır, mən başa düşə bilmirəm. Xəstənin yəsinə xəbər vermir bunlar. Xəstənin yəsinə xəbər verməmiş bir filialda əməliyyat edib, hansı ixtiyarından o biri filiala xəstəni göndərirlər. Xəstənin telefonunu həkim özündə saxlayır. Xəstə ilə mən bir həftədir danışa bilmirəm. Həkimlə mən telefonda danışıram, həkim mənə deyir, "Get, nə edirsən elə." Hər səhər saat hardasa ona 10 olardı, ona qalmış 10 olardı. Ayın 15-ci günü əməliyyat eləyiblər, 6-cı. 15-ci günü əməliyyat eləyəndə əməliyyat vaxtı insult keçirdi. Və bunu da xəstənin yaxınlarına xəbər verməyiblər. Xəstənin yaxınlarına xəbər vermədim. Göndəriblər 28-dəki Medical Plaza filialına. Xəstənin yaxınının xəbəri yoxdur ki, xəstə necədir. Xəstəyə məlumat verimlər. Mən zəng edirəm, Mələk xanım götürür telefonu. Telefona cavab verir ki, narahat olmayın, hər şey qaydasındadır. Xəstə əladır, sadəcə olaraq əməliyyata görə xəstənin reanimasiyadadır. Mən başa düşmürəm, Medical Plaza-nı bir günü saxlamaq xəstənin 200 manatdır. Kim hansı xəstənin qara gözünə, qara qaşına saxlayıb 6 gündür saxlayırlar burada. Zəng edib məndən onun pulunu tələb ediblər ki, xəstən burdadır, gətir pulunu ver. Əgər onu məndən tələb etmirlərsə, hansı xəstənin qara qaşına, qara gözünə saxlayırlar 6 gün burada? Hansı ixtiyarla xəstəni əməliyyat edib, xəstənin yaxınına xəbər vermədən xəstəni başqa filialdan o birisi filiala göndərirlər? Xəstənin telefonu xəstənin özündədir. Onun cavabını kim verəcək? Ya bu qədər savadsızlıq olar? Hara baxır bunlar? Bir həftədir bizdən gizlədirlər. Bizim bir həftədir xəstəni danışa bilmirik. Xəstə əgər insult keçirdibsə, mən qızıyam. Zəng eləsin, desin ki, sənin xəstəvin problemi var, sənin xəstəvin problemi budur. Mən gəlim xəstəmlə var. Mən zəng edirəm, xəstənin telefonu özündə deyil. Xəstəxanaya gəlirəm, xəstəxanaya var. Mən xəstəxanaya dava qırığına girməliyəm, mən başa düşmürəm. Bu ölkə hara baxır? Bu gün bunu insult elədilər, sabah da bir başqasını insult elərəm. Mən yuxarıda deyir, qışqır bağır salma. Xəstə əməliyyat olunur, başqa xəstələr var. Onda belə çıxır ki, o birisi xəstələr də insult eləyəcəklər də. Savadı olan həkim Nujelin xəstəni analiz eləmək. Əməliyyat bu ürəyindən əməliyyat olunur ki, deyir bu 8 saat əməliyyat keçirib. Bu ürəyindən əməliyyat olunur deyib 5 saat əməliyyat keçirib. Beynindən əməliyyat olunur. Bu xəstə bu dəqiqə mən qızım xəstə məni tanımır. Ra xanıma zəng eləyirik. Zəng çatmır. Yazırıq WhatsApp-da yəni görünür ki, oxunmur da, çatmır ona. Səhər qızı zəng edir ki, mənim anam burdadır, vəziyyəti bu yerdədir. Mən səslənirəm baş prokurorluğa. Səslənirəm bütün orqanlara ki, bu məsələni ayırd eləsinlər ki, bir xəstənin sağlamlığının cavabdehi kimdir? Niyə bu adamı sağlam girib, şikəst kolyaskada burada yatır? Adam qızını belə tanımır, qızını tanımır, iş şişib, ağız əyilib qulağın dibinə çatır. Heç nə tanımır, heç nə bilmir, insultdur. Bunun sağlamlığına kim cavab verəcək? Bu fizioterapiya müalicə olmalıdır. Bunları kim öhdəliyinə götürəcək? Evi, ailəni dolandıran budur. Bir dənə xəstə atası var, bir də bu qızdır. Kim gətirəcək çörək pulu? Kim verəcək buna çörək pulu? Zəhmət olmasa bu məsələ araşdırılsın. 8 saat əməliyyat olub. Hansı bu pi çıxarmadır, nədir? Bu əməliyyat 8 olur. Cəmaat açıq ürəyi 8 saat eləyir. Belə şey olar.